Salam dəyərli izləyicilərim. Bugün sizə Savalanda, Savalanın girişində, yola çox yaxın, ümumi 300-a yaxın torpağın içində yerləşən, bəri bəzəkli, ideal təmir olunmuş bu gözəl evi sizə təqdim edirəm. Əzizlərim, evimiz çox gözəl evdir, 3 otaqdan ibarətdir, sənəti paket qufca, evin də torpağında qufcası var. Sizə təqdim etdiyim əzizlərim bu qonaq otağıydı, bura ailə yataq otağı. Burada yenə bir yataq otağı, uşaq yataq otağıdır. Burası sanuzel, duş kabinası da var. Əzizlərim, evdə işlənən materiallar hamısı keyfiyyətli materiallardır. Burada bizim mətbəximiz. Evimizin qeyd etdiyim kimi sənəti qubcadır, qiyməti 105 bin manat. Əzizlərim, evimizin qabağında gördüyünüz kimi, bax belə, cam balkonu, mətbəxtəndə cam balkona çıxış var. Çox gözəl evdə əzizlərim, kömə asallıq yerini versin.